Salam, sabahınız xeyir olsun, əziz və dəyərli televiziya tamaşaçılarımız. Hər birinizi xoş gördük bu gözəl gündə. Dəyişməz ünvanımızdan, doğma kanalımızdan. Hər birinizi salamlayıram. Sizə can sağlığı, uzun ömür arzu edirəm və qızılı payız fəsli. Əslində də hər birimiz bir balaca təbiətlə vəhdət olduğumuz üçün orqanizmimizdə də dəyişikliklər baş verir. Amma buna baxmayaraq nə etmək lazımdır? Yuxudan oyandıq, şükür edək varlığımıza, şükür edək ki, təbiəti görürük, insanları görürük, doğmalarımızın səsini eşidirik. Ona görə də hər anımız şükürlü olsun. Şükranlı, nazlı, xoş müjdəli gündə görüşünüzə gəlmişik. Gəlmişik ki, pünhan könlünüzə işıq saçaq deyək. Gülək, əylənək. Hə, biraz da musiqili qonaqlarımız var, burada olacaq. Amma istərdim ki, biz həmişə evdən çıxarkən nəyi düşünürük? Necə geyinək, çətir götürəkmi, götürməyəkmi? Bu haqda düşünürəm, amma mən qısaca da olsa bugünkü hava haqqında sizə məlumat verim. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosuna verilən məlumata görə havanın əsasən yağmursuz keçəcəyi, gecə və səhər bəzi yerlərdə duman olacağı. Cənub-qərb, qərb küləyinin əsəcəyi günün ikinci yarısında şimal-qərb küləyi ilə əvəz olunacağı ehtimal olunur. Buna görə də evdən çıxarkən əzlərimiz çətir götürməyinizə ehtiyac yoxdur. Havanın temperaturu gecə 9-12, gündüz 16-18 dərəcə isti olacaq. Hava necə olur olsun, əhvalımız həmişə əla olsun. İndi isə bilirsiniz ki, bugün 28 noyabr Ümumdünya Mərhəmət günüdür. Bəli, Ümumdünya Mərhəmət günü həm də Şəfqət günü kimi qeyd olunur hər il noyabrın 28-də. Bugünün bayram kimi qeyd olunmasında, yəni hər bir insan düşünür ki, sevmək lazımdır, mərhəmətli olmaq lazımdır, insanlara dəyər vermək lazımdır və bugünü ilk dəfə qeyd olunmasının təşəbbüsü Hind şairi, jurnalist və ictimai xadim Prestij Nandi sayılır. Yəni, onun tərəfindən bu təşəbbüs irəli sürülüb. Günün əsas ideyası isə hər hansı bir canlıya, insanlara, heyvanlara, bitkilərə zorakılıq etməmək, bütün canlılara heç vaxt və heç bir şəkildə nə düşüncəsinə, nə özünə, nəsə ağır bir söz deməmək lazımdır. Hər il keçirilən mərhəmət prinsipinin məqsədi isə odur ki, dünya əhalisi sülhə, sevgiyə, qarşılıqlı anlayışa, mərhəmətə gətirib çıxartmaqdır. Bəli, yaxşılıq çox gözəl bir hissdir. Bunu hər bir insan bilir. Ona görə də nə qədər yaxşılıq etsək, bir o qədər özümüzə xoş təsir bağışlayır. Çünki yaxşılıq bir tarladır və o tarlada nə əkirsənsə, onu da biçirsən. Ona görə də əzizlərimiz, yuxudan oyanarkən insanlara xoş söz deməyi bacarın. Qarşınıza çıxan insanlara əgər maddi köməyiniz yoxdursa, mənəvi dəstək olun. Bir gülüş özü bir sədəqədir. Çünki insan var malından, mülkündən zəkat verir. İnsan var bir gülüşü ilə sədəqə verir. Əgər biz onu bacarırıqsa, nə xoş bizə. Ona görə də bir insan qəlbini sevindirmək Allah yanında ən gözəl və ən savab əməllərdən biridir. Bir insanı sevindirirsənsə, deyir, Allahın üzü o zaman sevinir ki, nə yaxşı mənim bəndəm bir insana xoş söz dedi. Ona görə də çalışmaq lazımdır ki, həyatı boyu, yaşadığımız bu ömür boyu, keçmə-keçli ömür yaşayırıq. Çalışaq ki, insanların üzündə bir təbəssüm yaratmağı bacaraq, sevək, sevilək, insanlara dəyər verək və kimə nə edirsənsə, inanın, o insanı özünə qayıdır. Yəni, bilirsiniz, Bu il bumerang elidir. Kim nə edibsə, onu yaşayır. Yəni, əgər sən illər uzunu yaxşılıq etmirsənsə, o yaxşılıq gəlir, sənin o xətabalanın qarşısını alır. Ona görə də hər an, hər səhər yuxudan oyananda günümüzü gözəl başlayır. Elə insanlar var ki, yuxudan oyanır və beynində planlar hazırlayır ki, gedim kiminə pislik edim, kimin məsələn işdən çıxmasına mani olum. Belə insanlar çoxdur, amma bunlar bu yaşadığımız həyatda özümüzə qayıda bilər. Ona görə də çalışın ki, hər zaman insanlara yaxşılıq edin, mərhəmətli olun. Və biz nə ediriksə, məsələn, mənim ömrümün yarısı gedir və bugünə qədər etdiyim düşünürəm ki, yaxşı əməllərim məndən sonra evladlarımın qarşısına çıxacaq. Ona görə də biz nə ediriksə, biz bu həyatda yoxuqsa, mütləq uşaqlarımız o etdiyimiz yaxşılığın qarşılığını görəcək. Təbii ki, Allah deyir ki, sən mənə yaxın gəl, mən sənə iki addım yaxın gələcəm. Ona görə də təbii ki, biz nə ediriksə, Allah rizası üçün edirik. Həm, gözləyəm.
Güzel bir gündür. Mən belə bir mövzu ətrafında istərdim, siz də yazın. Sonuncu dəfə kimə nə yaxşılıq etmiş? Onu da deyim ki, bir xəstəni ziyarət etmək nə qədər yaxşı əməl olduğunu bir bilsəz, elə qonşuda, qohumlarda, xəstəxanada yatan insanlar varsa, mütləq gedin onu ziyarət edin. Yəni, evdən çıxarkən bir xəstəni ziyarətinə gedən insanlar, onların çirində bir mələklər var ki, nə qədər günahlar var, hamısını silir. Ona görə də, ümumiyyətlə, xəstələri ziyarət etmək özü də ən böyük savab əməllərdən biridir. Hə, belə gözəl bir gündə görüşünüzə gəlmiş əzlərimiz, musiqili qonağımız olacaq, birazdan dəyərli qonaqlarımızla həm söhbət olacaq və daha nələr nələr. Odur ki, mən istərdim ki, hə, artıq qonağımızın biri buradadır, deyir, yaman tıxacı var, gəlmək mümkün deyil, amma gəlib çıxıb, üzünü biraz da danlamışam, sevimli aktyorumuz, dəyərlimiz Fərid buradadır. Fərid, gəl, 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 görüm, haradasan, çoxdan da Fəridlə də görüşmürük, sabahın xeyir olsun Fərid. Necəsən? Salam, hər vaxtınız xeyirli olsun. Xuraman xanım, mən də bu günləri bu gözəl məkanda, bu gözəl pavilyonda qonağam və dünya Azərbaycanlılarını salamlayıram. Ona görə dünya Azərbaycanlıları, çünki Dünya TV-dəyik, Xuraman xanım. Bəli, Dünya TV-ni dünyanın hər yerinə də izləyirlər. Bəs ona görə də dünya Azərbaycanlılarını salamlayıram. Təbii ki, bugünkü günümüz də elə pozitiv ruhda keçəcək, çünki sabahı çox gözəl açmışam bu günləri. Nə gözəl. Mən səni danlamadım, sadəcə deyim, gecikmə. Bilirəm də, elə mən də belə... Belə əsas onu buradasın. Çox gözəl. Xoş gəldin, sabahın xeyir olsun. Özü bilirsiniz də, bu günləri necə bir günü? Bugün mərhəmət günü, yəni 28 noyabr mərhəmət günü kimi qeyd olunur. Ona görə də biz də düşünürük ki, bugünkü gündə hər bir insan kiməsə yaxşılıq edir. Və sonuncu dəfə kimə nə yaxşılıq etmirsən? Düzdür, deyir, o yaxşılıq elə bir şeydir ki, çoxlar deyir, onun deməyin nə mənası var? Sağ əl verdiyini, sol əl deməməlidir, amma belə deyil. Yəni, əgər biz bir yaxşılıq ediriksə, digərinə, yəni istəyirik ki, bir ismarız deyək, sətir altı öz fikirlərimizi deyək ki, sən də bunu elə. Yəni, bir çağırış kimi mən düşünürəm, bəlkə də bu belə deyil. Doğrudur, çox gözəl söyləyirsiniz, Xuraman xanım. Əslində, yaxşılıq etmək hər bir insanın borcudur. Bəli. Valla, pislik eləmək bir saniyənin içərisində də o yaxşılığı qazanmaq, amma çox böyük zaman alır. Yəni, məsləhətim də odur ki, insanlar yalnız və yalnız yaxşılıq eləsinlər. Çünki insanın qazancı odur, yəni mənəvi qazancı odur. Yaxşılıq bir ömür boyu insan dünyasını dəyişəndə də, verilişlərin birində də mən onu demişdim. Dünyasını dəyişəndə də hətta insanlar heyfsizlənir ki, Allah rəhmət eləsin, çox gözəl insan idi. Çox gözəl insan idi, amma pis insan yaddan tez çıxır, pis insan, arxası can, nə bilim, elə pis fikirlər söyləyirlər. Rəhmət yox, nəhlət deyirlər. Bəli, bəli. Vallahi olubdur, mən özüm şahidə olmuş, hətta deyirəm, sən Allah deməyin də, günahdır, artıq bu dünyanı tərk edirək, ilk bilsən ki, mən başıma nələr açıq. Yəni, o görə deyirəm ki, çox düzgün vurğulayırsan ki, yəni əslində biz bu dünyada da rəhməti qazanmalıyıq, o dünyamızda da rəhmət qazanmalıyıq. Yəni, bizdən sonra evlatlarımız, doğmalarımız desin ki, yaxşı insanıdır, həqiqətən. Bu dünyada qazanmaq lazımdır o rəhməti. Bu dünyadan aparmaq lazımdır, obrisi dünyaya o rəhməti elə. Yaxşı əməllərimizi. Və çox insan var, var, dövlət, şan, şöhrət düşün, amma mən inanın ki, o pandemiya vaxtına qədər həmişə istəyirdim də, hə, o olsun, bu olsun, o oldu, bu oldu, amma baxdım ki, həqiqətən o... Deməli, o dəb-dəbəli evimizdə rahat otura bilmədik. Maşınlar hamısı həyətdə. Ondan özüm kəşf elədim. Bəlkə də çoxlarımız bunu kəşf etdi ki, bizə nə var, nə dövlət, nə şan, nə şöhrət, heç nə lazımdır. Bu həyatda bir sağlıq, bir də əməl. Çünki bu dünyadan biz heç nə aparmırıq. Çoxları deyir, elə bilirlər ki, bəzən çox yaşayacaqlar. Hər şey mən. Mən hərdən deyirəm, bax, deyirəm, öz evimə baxıram, deyirəm ki, hə, vaxt olacaq bu evdə mənim evlatlarım və evlatlarımdan sonra başqaları, yəni başqaları yaşayacaq. Yəni, hər bir insan onu düşünsə, bu dünyanın fani olduğunu düşünsə, elə yaxşılıqlar edər ki, əməlimiz gözəl olsun. Əlbəttə ki, valla, o var dövlət zat, onlar hamısı boş şeylərdir. Onlar hamısı bu dünyada müvəqqəti ola biləcək bir şeylərdir. Burada qoyub da gedirik. Onları. Özümüzdən heç nə aparmırıq, nə apardıq ki özümüzdən? Əlbəttə ki, yalnız yaxşı əməllərimizi. Əlbəttə. Bax, bu sonuncu dəfə kimə nə yaxşılıq etmişsiniz? Yadınızdadır mı? Nə bilim, bəlkə də çox eləmişəm, amma
Və çox vaxtı deyirlər ki, yaxşılıq yadda qalmır, amma pislik yadda qalır. Pislik yadda qalır. Aha. Amma pislik heç vaxtda pislik eləməmişəm. Yəni heç olubmu ki, kiminsə qəlbinə dəyəsən, o çəkiliş vaxtı və yaxud da ki, küsülü olasınız, bir o roldasınız, ikiniz də küsülüsünüz tərəf müqabilində və sizə eyni rol veriblər və ikiniz də bu rolda iştirak etməlisiniz. Necə olub? Olub. Onu danışım bir balaca bir. Danış, buyur. Deməli, günlərin bir günü bir çəkiliş pavilyonunda belə deyim də, bir set arxasındayıq. Ondan da bir gün qabaq tərəf müqavilimdən güclü telefonda dalaşmışıq da, qırmışıq bir-birimizi ki, bəs belə-belə, hətta elə bir vəziyyət yarandı ki, sabahları artıq biz çəkiliş pavilyonunda, yəni bir setdə oynamalıyıq. Özü də ki, orada elə bir obrazı biz canlandırmalıyıq ki, təsəvvür elə, yəni o qədər orada bir mehribançılıq olmalıdır, o qədər orada bir o ruh enerjisi deyilən bir şey vardır. Gəlib, belə deyim də, o çəkim meydançasının arxasında mən durdum, gözlədim, belə yüksək ruh, əhval ruhiyyə ilə dayanmışam, dedim, qoy gəlsin. Barışmayacaq mı? Təbii ki, amma istəyir-istəməz. Çünki buna xalq baxır, millət baxır. Gördüm, gəldi, salam vermədim, belə yanımdan belə keçdi, dedim, dayan. O deyil, biz indi giririk. Onun xəbəri yox idi, ikiniz də eyni roldasınız. Bilir. Bilir, yəni, amma buna baxmayaraq. Sadəcə yüklənib də insan beynidir, yox, qınamıram. Bilirsiniz, o qədər o... Axşam dalmanıb, səhərdə eyni rolda. O qədər olur da, yəni belənçin hadisələr. Bir xeyli söhbətləşdim ondan ki, dedim, valla, gəl dalaşaq, düşmən olaq, problem deyil. Amma bu çəkimdən sonra heç danışdırmıyıq bir-birimizi. Amma biz bunu təhvil verməliyik də təbii ki, yəni bu, artıq biz buna imza atmışıq. İnanın Allaha ki, mən deyərdim ki, oynadığım rolların içərisində ən gözəl dua alınmışdı. Artıq orada məsuliyyət var idi, ona görə ki. Həm məsuliyyət var idi, həm də ki, biz bir aqresiya var idi daxilində. Aqresiyanı kənara qoyub, girib o səhnəni bir gözəl oynamışdıq ki, kənardan baxırdı, bu nətər alınıb, bu belənsində bu qədər belə möhtəşəm. Doğrudan o belə çox yaxşı alınmışdı həqiqətən də. Və sonra nə oldu? Set bitdi. Valla, sonra barışdıq da. Məndə o ürək var, qurban olun. Məndə o ürək yox da. Mən elə nə deyirəm bu boğazdan yuxarıda? İki kəlmə deyirəm, sakitləşirəm, keçirəm kənara, 5 dəqiqədən sonra gəlirəm, barışıram. Səhvim olsa da gəlib üzr istəyirəm. Amma bilirsiniz də, barışmaqda ilk kim adım atır, o nə qədər savab iş görür. Valla, həmişə addımı özüm atmışam. Həmişə? Həmişə, hər zaman. Yəni, heç kim deyə bilməzəyim, mən ilk addımı həmişə özüm atmışam. Əslində, qasıl yaxşıdır da, yəni, əgər küsülüsünüzsə, ümumiyyətlə, mən küsülü qalmağı heç sevmirəm, heç tərəfdarı da deyiləm. Mən deyiləyim. Boş şeylər, yəni, ola bilər incikliyə hər biri. Adam evdə öz evlatları ilə biri görsən inciyir, mən anında atıram bloka. Bir də görəm, artıq zənglər gəlir ki, at blokda, özüm pis hiss edirəm. Yəni, olur, hər bir insanda, hər bir ailədə o incikliyi olur, amma buna baxmayaraq, yəni, çözüm tapmaq lazımdır ki, o çıxış yolu tapmaq lazımdır ki, insanın könlünü şad edəsən. Əgər onu deyir, sevindirməyi bacarmırsansa, qırmağı da cəhd etmə. Amma çox insanlar var ki, qəlb qırmaqdan zövq alır. Var, deyərdim. Hətta elə qırırlar ki, İnanın ki, o deyir, barışmağa belə yer qoymurlar. Deyir, dalaşanda elə dalaş ki, barışmağa da yer qoy. Var elə insanlar çoxdur, həqiqətən. Yəni, elə dalaşırlar, elə kəsərli sözlər danışırlar, elə kəsərli sözlər deyirlər. Bu yaxınlarda, düzdür, yenə də o bizim dostumuzdur, əzizimizdir, amma mən at çəkmirəm, o da at çəkməyibdir, amma belə bir hadisə baş veribdir. Bilmirəm, haradan, necə, nətəsə qaynaqlanıbdır bu söhbətlər. Qonşu kanalların birində bir xoşa gəlməz sözlər danışıbdır, elə mənim haqqımda. Hətta belə. Yəni ki, belə deyim, o formalini onun bir öz WhatsApp-ında da, statusunda da paylaşmışdı. Orada sonda mənim adımın baş hərfini yazıbdı. Neysə, mən... Nə olub ki, aranızda? Yəni, böyük bir cəhiyyə olub. Vallahi, belə bir şeylər olmamışdı. Sadəcə deyir, o bir oyuna gəlib çıxdım da, yəni bir... Bir gözəl bir oyuna gəlib çıxmışdım. İndi oldu, keçdi, bitdi yəni onlar. Amma yenə də o mənim dostumdur, yenə də əzizimdir. Söhbət ona getmir. Zaman gələcək, vaxt gələcək. O özü də, bəlkə də belə deyim, bunun şahidi olacaq ki, araşdırsa. Amma dostuz. Dostluq təbii ki, dostluq biz, yəni illərin dostuyuq. Təbii ki, yəni araşdırsa... Dost dostun eybini örtməlidir.
Əlbəttə ki, yəni dost dostun eybini örtməlidir. Cəlaləddin Mövlanə Rumi nə deyir? Deyir, dostu olan güzgüyə baxmaz, amma çox gözəl müdriklərimizin bir fikri var. Deyir, dostun sağ ayağını axsayırsa, sən sol ayağını axsamalısan ki, müvazinətiniz eyni olsun. Yəni, əgər dostun sənin sirrini gedib başqa yerdə danışırsa, o necə dost ola bilər ki? Təbii ki, özü də efir adamdır. Efir adamıdır, amma yəni, burada mən şəxsən sənin yerin olsa, mən özüm incəyərəm ondan. Yox, mən incimirəm, çünki nəyə görə, ola bilər ki, araşdırmadan eləyibdir bunu. Amma araşdırandan sonra o, ürək sahibi deyil özü də. Mən çünki illərlə onun şahidi olmuşam. Xanımdır, yoxsa? Yox, bəydir. Bəydir. Bilirəm ki, yəni, vaxt zamanı gəlib çatanda, çünki dəfələrlə olub ki, bir neçə nəfərlə də onun belə bir problemləri olubdur. Amma sonunda yenə də zəng vurur. İlk adımı kim atacaq, bax, burada? Valla, mən atmayacam. Atmağa yeri yoxdur. Yer qoymuyub artıq. Yer qoymuyubdur. Mən atmayacam. Çünki nəyə görə, necə deyim, o düzdür, problem də deməzdim ona. Yəni, bu söz-söhbəti yarada biləcək ilk özü olubdur. Ona görə çox insanlar da tanıyır onu. Elə məşhur insanlardan biridir. Müxəmmədir. Bəli. Hə, gözəl. Əslində, mən bir daha söyləyirəm ki, həmişə deyirlər ki, əsl dost nə etməlidir? Əsl dost dostun eybini örtmək. Bəli, dostun eybini örtər, dostunun səhvini danışmaz, dosta sadiq olar. İndi düzdür, bugün dost deyəndə çoxlarımız elə bilirik ki, elə bir yerdə isə, bir yerdə danışırıqsa, bir yerdə çay içiriksə, yemək yeyiriksə, bu dostluqda əslində bu belə deyil. Yəni, dostluq odur ki, sənin dar günündə də, yaxşı günündə də uğruna sevinən, yanında olan, hər zaman sənə dəstək olandır, dostum. Hə, bugün gözəl bir xanımın doğum günüdür, çox gözəldir. Lailə xanımın doğum günüdür, onu ürəkdən təbrik edirəm, ona can sağlığı arzu edirəm, qadın xoşbəxtliyi arzu edirəm. Çünki xanımlar xoşbəxt olanda onların gözləri gülür, belə işıq saçır ətrafa. Mən onu ürəkdən təbrik edirəm, ona bu həyatda arzularına çatmağı arzu edirəm. Nə gözəl arzularına, yəni nə qədər ki düşüncənizə arzularınız var, hamısı reallaşsın tez bir zamanda. Özə gözəl bir gündür, bilirsiniz də, bugün mərhəmət günüdür, şəfqət günüdür və bugün də sizə arzu edirəm ki, hər zaman qarşınızda yaxşı insanlar, mərhəmətli insanlar olsun, pis insanlarla qarşılaşmayasınız heç bir zaman, Lalə xanım, hər zaman üzünüz gülsün, üzümə Lalə gülü sevirəm. Hətta belə bir deyim də var, deyir sənə arzuların, arzularının, arzuladığın arzulayıram, belə bir... Sənə düşündüyün arzulardan da böyük arzular arzulayıram. Arzular arzulayıram, arzular çox oldu. Arzular arzudan da olur da, onu bilirsin. Bizim arzu eşitməsin. Çox gözəl. SMS-lərimiz var, səhər-səhər doğum günü olan Fərid. Fəridin bugün doğum günü, onu ürəkdən təbrik edirəm, ona can sağlığı arzu edirəm. Mən də təbrik edirəm onu ürəkdən. Hə, digər SMS-imiz Nigar xanım yazıb, salamlayır bizi, sabahınız xeyir olsun, yaxşılıq çox gözəl hissdir, bunu yalnız edənlər bilər, təşəkkür edirəm. Nur xanım, ana, gözəl anamız bizi yazır, daimi tamaşaçımızı sizi çox sevirəm, əlləndirəm. Sabahınız xeyir olsun, gözəl qızım, mən xəstə nəvəmin qulluğunda dururam daima. Və bu mənim yaxşılığımdır. Can, Allah sizə can sağlığı versin. Hə, bildim, Babəkin evladına baxırsınız. Babək və Tuncaydakı tanıyır çox insanlarımız. Efirlərdə hər zaman ifalarını işidirik və onun nənəsi Nurxanım ana deyir ki, mən nəvəmə baxıram. Təbii ki, Allah nəvənizə şəfa versin. Allah bütün xəstələrə şəfa versin. Amma bir xəstəyə baxmaq, qulluq etmək də o özü bir savab işdir də. İndi bilirsiniz, bilənlər bilir, bilməyənlər nəzərinə çatdırım ki, çox çox böyük və çox savab əməldir. Allah sizə can sağlığı versin, yaxşı ki varsınız və etdiyiniz o yaxşı əməl qarşınıza çıxacaq. Yəni, bunun mükafatını Allah hər birimizə verəcək. Ona görə də mən sizə can sağlığı arzu edirəm. Digər SMS-imizi oxuyaq görək, nə yazıb tamaşaçımız? Sabahınız xeyir olsun, Xurama xanım, necəsiz? Mövzunuza bağlı deyərəm ki, mən həyatda yalnız yaxşılıq üçün doğulmuşam. Nə gözəl, mən bu cür insanları çox sevirəm. Qarşımda 4 ata-anasını itirmiş uşaqlar qalıb, bütün gücümü, varlığımı onlara mərhəmətlə yanaşıb, böyüməsinə sərf etmişəm.
Onları evləndirib, köçürüb, ailə, uşaq sahib etmişəm. Bundan mərhəmətli, şəfqətli iş olarmı? Oğuz rayon, Padar kəndi, Məşuqə xanım. Məşuqə xanım, eşq olsun sizə. Allah sizə can sağlığı versin. Və məni kövrətdiniz, həqiqətən. Yəni, bu cür insanlar çox az-az var. Bugün tanıdığım insanlar var ki, qardaş bacı ilə küsülüdür, bacı qardaş ilə küsülüdür, ata-ana arasında insident var. Yəni, o qədər bu cür insanlar tanıyıram. Amma siz ki, bu ailəni bir yerə yığıb, yəni həm ata olmuşsunuz, həm ana olmuşsunuz, amma özünüz haqda yazmamışsınız, bilmirəm, özünüz necəsiz, yəni ailəniz varmı, yoxmu? Çox insanlar var ki, qardaş bacıya ömrünü, gününü sərf edir, amma sonra naxələf çıxanlar da olur. Allah uzaq eləsin və inanıram ki, qardaşınız da, bacınız da sizə sadiq olacaq. Çox sağ olun, Allah sizdən razı olsun, təşəkkür edirəm hər birinizə. Hə, yazıblar, ürəyimsiz mənim, sizi çox sevirik, hər səhər sizi görəndə zövq alırıq. Çox sağ olun, Allah sizdən razı olsun. Bəli, əgər bizə könlünüzün gözü ilə baxırsınızsa, demək ki, həyat gözəldir. İnsanın gərək üzü gözəl ola. Amma mən həmişə deyirəm ki, üzün gözəl olması, o gedim, nədir, kosmetologa, nə bilim, əməliyyat edim, bunlar hamısı boş şeydir. İnanın, iç dünyanız gözəl olmasa, hansı prosedurlardan keçsəniz də üzünüzdə nur olmayacaq. Düzü, dəyişiklik ola bilər, biraz gənc görsənə bilərsiniz, amma onlar da müvəqqəti. Zaman keçəcək, o üzünüzdə etdiyiniz o prosedurlar hamısı sizi bərbad günə qoyacaq. Ona görə də iç dünyanızı təmizləyin, gözəl olun, yaxşılıqlar edin, əməliniz gözəl olsun, imanınız gözəl olsun, bəsirətinizin gözü gözəl olsun, həyata baxışınız gözəl olsun, inanın, üzünüzdə gözəl olacaq. Bəzən deyirlər, yaşınızda yaş göstərir, bax, bu qız heç qocalmır, var elə insanlar. Səhər deyirlər. Mən yox, mən onu qocalmayacaq, mən onu bilirəm. Ümumiyyətlə də, məsələn, biri deyir ki, görürsən də, heç bu insan dəyişilmir, elə insanlar var. Deyir ki, için vurub üzünə. Hə, sağ ol. Yaşlandıqca iç dünya vurur üzünə. Yox, yox, o mənada yox. Başqa bir mənada deyirəm. Deyir ki, insan var ki, içi çox belə xəbis insandır da. Hədə xəbisdir, ay sağ ol. İçi deyir, vurub onun üzünə bax. İnsan da var ki, o qədər, yəni, elə... Sizi misal gətirəcəm də, yəni, vallahi... Gətir, gətir, gətir. Yox, reallıqda, reallıqda oradan da. Sizin iç dünyanız, üzr istəyirəm, iç dünyanız o qədər gözəldir ki, həqiqətən sizə elə səhər-səhəri, o verilişin o başlanğıcında, evdə də oturanda baxırıq da biz, yəni bu sabaha. And olsun Allah, elə baxan kimi, xuramanı görən kimi insan deyir, aa, bax, bugünkü sabahımız bu qədər pozitiv asılıb. Nəyə görə? İnsanın iç dünyası gözəldir. Bəli. İç dünyası gözəldir. Yəni, budur. Doğrudur, mahir, nə deyirsən, təsdiqləmir. Bəli, əslində, mən sizdən razıyam. Və səhər-səhərdə biz də çalışaq. Kameramanlar da bunu təsdiqləyir. Bahar da, mahir də deyir, eyni. Biz nə demək istəyirəm? Bax, əslində, sizin fikrinizə görə, yəni səhər-səhər yuxudan oyanırıq. Hər bir insanın problemi var. Elə bir insan yoxdur ki, hansısa bir problem olmasın, hansısa bir ağrısı, acısı, giləyi güzarı olmasın. Amma yuxudan oyanıb biz onu tamaşaçılara yansıtmamalıyıq. Yəni onu özümüzdə, içimizdə o qədər çəkək. Amma efirə çıxdıq artıq, hər şeyi unuduruq, danışırıq. Səhnə elə bir şeydir ki, nə problem olursa olsun. Unutdurur da adama hər şeyi. Həm unutdurur, həm də ki, səhnə elə bir şeydir ki, nə problemin olursa olsun, yəni onu tamaşaçıya verməməlisən. Nə problemin olursa olsun. Olub mu ki, səhnədə sözün yadından çıxsın? Olub, olub, təbii ki. Necə olub? Olub, təzdən improvizələrlə bitər. İmprovizələrlə o, təbii bir halda, hə? Gəlmişəm, gəlmişəm, yadıma düşüb, yəni belə. Mən bir dəfə çoxdanlar təzə-təzə efirə çıxandı, təqdimatda oxuduğum təqdimat edirdim. Məsələn, belə danışım. Amma təqdimatda, qonağı təqdimat gərək düz olasan, onda da səhv oxumuşdum. Bir maraqlı bir şey də danışım. Deməli, bir gülməli bir fraqlin çəkirlər. Serialdan bir bölümdür. Orada belə bir maraqlı bir əhvalat deyərdim də mənim artıq buna. Balığın adı yadımdan çıxmışdı. Balığın adı yadımdan çıxıb... Sazan balığı, tutaq ki, yadımdan çıxıb da ad olaraq, isim olaraq yadımdan çıxıb. Yəni, indi orada da imenini, onu mən orada qeyd eləməliyəm ki, sazan balığını mən orada qeyd eləməliyəm. Bilirəm, gəlib çatmışam artıq o balıq hissəsində, balıq teması yadımdan çıxıb. Qarşı tərəfdən mənə deyir ki, bəs şeydir, danışdım, ora-bura, nəsə girdim mətbəxə, çıxdım. Yenə də yadımdan çıxıb, axırda qayıt ki, əşi, bu balıq da, balıq. Yenə də qalmışam belə, bu balığın adı olmalıdır, mən oradan vurmalıyam da temanı, o balığın adına girə bilmirəm.
Dedim əşi, o balıq da dəyilsin səni təmələ. Lazımdır öyle balıq bizə. Ehtiyac yoxdur. Bu momentdə, bu anda qayıtdı ki, gətirin o sazanları burada, gətirin o sazanları burada. Yəni bir-birimizə o kömək idi artıq. Yəni o səhnədə, hə, o sazanları gətirin, yox idi. Səhnədə, hə? Səhnədə, hə, yəni o bir köməkdir. Yəni, amma improvizyalarla demək olmaz da, yəni. İmprovizyalar baxır harda da, harda eləmək lazımdır. Mütləq lazım. İnanın ki, elə rejissorlar var ki, deyir, nə yazılıbsa olduğu kimi. Deyirəm, valla, o olduğu kimi yazılıb, düzdür. Mən onu, məsəlçün, oxuyuram teksti olduğu kimi, amma görürəm ki, mən burada hansısa... Şirinliyi olmasa olmaz, hə? Hansısa burada bir xırda da olsa, bir əlavələr eləyəndə çox maraqlı bir səhnəyə yaranacaq da. Rejissor var ki, yox olduğu kimi, deyirəm, tamam olduğu kimi. Sonra özüm də baxıram, kənardan da baxırlar və qeydlərimi təzədən yenidən mən göstərirəm, deyirəm ki, bax, mən burada filan şey belə eləsəydim, belə alınacaqdı. Adam var, deyir ki, əla, mütləq elə. Adam da var ki, deyir, yox olduğu kimi qalsın. Yəni, bilirsiniz, düz deyir, bizim çox gözəl rejissorlarımız da var. Amma mən elə fikirləşirəm ki, aktorlarla onların... Amma aktorlarımız olmalıdır, yəni bir yerdə fikirlər olmalıdır. Elə kim gəldi aktor olmaq istəyir, bəzən heç filmlərə baxmaq istəmirəm. İndi deyirsiniz. İndi ki, bəli. O, indi dəhşətdir, Xuraman xanım. Tamaşaçımız zəng vurur, 070-0710. Zəng vurmayın, efirimiz canlıdır, bilirsiniz. Hansısa bir sözünüz varsa, təbrikiniz varsa, studiyamıza məxsus olan nömrəmiz 648-08-47 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Amma WhatsApp nömrəmizə SMS yazın. Yəni, hansısa bir sözünüz varsa SMS yazın. Dayanmadan zəng vurursunuz, amma zəngləri aça bilmərəm. Hə, 330 km yol gələn qonağımız var. Çox sevdiyimiz bir müğənnidir. Yəni, onu sevməyən yoxdur. Elə bir mahnısı var ki, o mahnı ilə də möhrüm vurub. Amma buna baxmayaraq, bugün bizdədir, gəlib qonağımız. Deyir, bu da... Dodaqdan budağa qonan quş kimi, dodaqdan dodağa qonar nəğmələr. Nəğməli qonağımız Tağı müəllim gəlir. Salih oğlu xoş gəlib, səfa gətirib. Thank you.
gəlmisiniz. Sabahınız xeyir olsun. Sabahınız necəsiz? Xeyir olsun. Qonağımızı da salamlayıram. Sabahınız siz necəsiniz? Yaxşıyıq, yaxşı olasınız. Əsas siz yaxşı olun, Tağım Əli. Çoxdan burada görüşmürük. Şükür Allahın böyüklüyünə. Şükürlər olsun ki, salamatçılıqdır. Aha. Şükürlər olsun ki, gözəl nur yağır inşallah. Bəli, bəli. Nur yağışı ömrümüzə, günümüzə xeyir bərəkət gətirər Allahın izniylə. Allah qoysa inşallah. Mən buradan bütün Azərbaycan xalqın ekran qarşısında əyləşənləri salamlayıram. Deyirəm sabahları xeyir olsun. Amin, amin. Gözəl bir musiqi ilə proqramımız davam edir. Çox sağ olun ifanıza görə. Albert Einstein deyir ki, əgər mən fizik olmasaydım, musiqiçi olardım. Yəni, həmişə musiqi içində düşüncələrimi və həyatımı musiqi içində görürəm. Yəni, bütün düşüncələrimi. Ona görə doğrudan da musiqi insanın ruhuna birbaşa təsir edir. Gözəl musiqilə təbii ki, burada. Musiqi zövləri oxşuyur, ruhu yaşanır. Ona görə də mən Azərbaycanımıza, dövlətimizə həmişə əmin amanlıq, rahatlıq, dincil arzulayıram. Nə gözəl. Səməd Vurğun isə musiqi haqqında nə deyir? Nə deyir? Fərid. Səməd Vurğun nə deyir musiqi haqqında? Səməd Vurğun çox şey deyir. Hansı deyirsiniz? Musiqi ruha can verir. Hə? Əzəldən musiqi qəlb alır min bir gözəldən. Əsas odur ki, gözəl musiqiləri eşidək və hər musiqilərimiz zövq alır. Düz deyir ki, havalansın xanın səsi. Qarabağ şəhsəsi, bəli, çox gözəl. Bugün doğrudan da gözəl musiqilər eşidirik biz. Amma zövqümüzə o xoş gəlməyən musiqilər də var, amma bunu hər kəs özünə görə, öz yaşına görə, öz həyat tərzinə görə musiqi seçir. O heç. Amma Tağım Əlimin musiqiləri hamısı bir-birindən gözəl və möhürlənmiş musiqilərdir ki. Sizin xəbəriniz var, deyil mi? Sosial şəbəkədə olursunuz, olmursunuz. Sizin oxuduğunuz ifalarla gözəl belə klip hazırlayıb paylaşırlar. Deyirəm, görəsən, Tağım Əlim bunu görür yoxsa yox? Görürəm, baxıram. Görürsünüz? Xoş gəlir də insana, hə? Bəli, mən xoşbaxtam ki, oxuduğum musiqilər Azərbaycan xalqını oxşuyur, ürəklər oxşuyur. Mən də həmişə çalışıram ki, zövqləri oxşayan musiqi olsun. Bəli. Qəlblərdə yaşayan olsun. O, çox mahnılar buraxıb, nəsə, zövqləri körləməkdansa, oxumamaq ondan yaxşı. Çox gözəl, çox gözəl tövsiyə verirsən, amma çox təəssüf ki, bunu çoxları bilmir. Səsi oldu da, olmadı da. Bəzən olur, Tağım Əlim, o deyilən söz ki var, onu düzgün demir, amma oxuyur. Deyirəm ki, sən niyə müğənni olmaq istəyirsən? Olur da, belə bir sual verirəm. Deyir ki, uşaqlıqdan arzu muydu? Deyirəm, sən bəlkə də həkim ola bilərdin, bəlkə mühəndis ola bilərdin, bəlkə yaxşı usta ola bilərdin. Yəni, biz necədir? Bugün hamı müğənni olmağa can atır, Tağım Əlim. Niyə bilmirəm? Çox üzr istəyirəm oxuyanları. Əvvəla oxumaq üçün səs lazımdır. Səs mütləqdir. Ən önəmlisi səs lazımdır. Amma indi texnika ilə düzəldilir də. Savad lazımdır. Səs düzəldilir də, Tağım Əlim, bilirsin. Mən bilirəm də, indi o çoxu kompüterdə səslərini düzəltdirirlər. Amma canlı ifaya gələndə ortalıqda bir şey yoxdur. Hərə öz işi ilə məşğul olsa daha yaxşı olardı. Mən belə başa düşürəm. Yaşından asılı olmayaraq. Doğrudur. Bugün bilirsiniz də 28 noyabr Ümumdünya Mərhəmət günüdür. Yəni, Ümumdünya Mərhəmət günü, Şəfqət günü kimi qeyd olunur. Əlbəttə ki, biz də çalışırıq ki, yaşadığımız ömür boyunda, keşməkeşdə ömür yolunda insanlara yaxşılıq edək. Yəni, sözümüzlə, əməlimizlə, davranışımızla insanların qəlbini qırmayaq. Mən də sizin qəlbimizi qırmıram, hörmət tamaşaçılar. SMS yazırsınız, oxuduğum anlar da olur, oxumadığım anlar da olur, amma incimin. Bəzən anındaca silirlər. Yəni, siz yazmış olduğunuz SMS-i mən qonağın sözünü kəsib oxuya bilmərəm. Ona görə də incimin, amma qəlbinizə də dəyməsin. Zaman-zaman vaxt ayırıb oxuyuram. Salam Xuraman xanım, qonaqlarınızı salamlayıram. Tağım Əlimi çox istəyirik, onu salamlayırıq. Hafiz Yevlax rayon Xanabad kəndindən Ülvi fanatı. Can Ülvi, can. Fanatınız da. Ülvi, mən sizi salamlayıram, ailəni salamlayıram, mamanı salamlayıram. Çox sağ ol, təşəkkür edirəm, minnətdaram. Sabahınız xeyir olsun, gözəl bacım Xuraman xanım. Qonaqlarınızı salamlayıram, xeyir olsun. Tağım Əlimi də xoş gəlib. Nə gözəl, əmi qız olacaq da, yəqin ki, çox istəyirik onu. Ucar rayon Qazyan kəndindən Aygün yazıb. Fərisi də salamladı, dedi ki, həmişə onu polis formasında bir dəfə də səhnədə görək. Əmi qız, əmi oğlunu da qadağa qoydular. Hədə, daha onu oxuya bilmirik də.
Amma ürəklərdə oxu qalacaq o mahnı. Təşəkkür edirəm, çox sağ olun. Salam Xuraman xanım, necəsiz, sabahınız xeyir olsun. Mövzunuza bağlı deyərəm ki, yaxşılıq çox gözəl hissdir və mən bu yaxşılıq üçün doğulmuşam desəm, yanılmaram. Atanama baxıram, ailəmizə baxıram. Nə gözəl, bax, bir söz deyim ki, ananı sevindirəni Allah sevindirir. Yəni, əgər siz ananızı sevindirirsinizsə, bu, ən böyük yaxşı əməllərdən biridir, atanızı sevindirirsə. Bilsin necədir? Bəzən olur, bəzi insanlar var, deyirlər ki, bu qədər qazanıram, bərəkət yoxdur. Amma mən deyirəm, evdə valideynim var, atan sağdır. Mən inanın ki, o həyatda heç vaxt içindən paxıllığını çəkməmişəm. Hamı bilir. Yəni, çünki Allaha min şükür edirəm ki, ağıllı evlatlarım var. Nə istəmişəm, o da varımdır. Yəni, min şükür Allaha. Kiminsə paxıllığını çəkmək ehtiyacım yoxdur. Amma kimsə o ata deyəndə və yaxud da ki, kiminsə atası zəng vuranda inanı çox kövrəlir. Hətta deyirəm belə kövrəlirəm. Ona görə vaxtında, sağlığında dəyər verin. Əziz deyin. Evdə atanız varsa, əlindən öpün. Ananız varsa, saçına sığal çəkin. İnanın, həyatda deyir, üç qoxu var ki, o əvəz edilməzdir. Yeni kitab olanda, ayrıca bir kitab alsa, təzə kitab. O necə bir qoxusu var, gözəl bir qoxusu. O bizə bilgilər verir. Onun da qoxusu əvəz edilməzdir. Körpənin bir də ananın. Mən anamı həmişə qoxulayıram. Deyirəm, ana, sənin iyin ən gözəl qoxudur ki, o mənim ondan getmir. Allah bütün anaları saxlasın, ömrü uzun olsun. Ana duası üstümüzdən əski olmasa, tamaşaçı yazdı ki, hər gün anamı sevindirəm. Bilsin necədir? Bir ata yazmışdı, yoxsa ana yazmışdı, unutmuşam. Deməli, SMS yazıb ki, uzun müddət biz valideynlərimizə həmişə mövzumuzla bağlı deyirik ki, evlatlarınız valideynlərinizə dəyər verin, zaman gələcək yanağından deyil, torpağından öpürük. Ona görə də hər zaman əziz deyin, xoş söz deyin. Doğru deyirəm, bugün biz anamızın yanındayıq, sabah görməyə də bilərik. Yəni, buna görə sonra da kaş ki, mən anamın yanına gedərdim, onu sevindirərdim. Yəni, səhər-səhər yuxudan oyandı, zəng vurun, axtarın, araşdırın. Yəni, biri yazıb ki, uzun müddətdir mobil telefonuma zəng gəlmir. Deyirəm, yəqin telefonum xarab olub. Aparmışam ustaya, usta deyir ki, yox, telefonun da səs yeri deyir, elə bildim. Bəlkə deyir, əlim dəyib, səs yerini bağlamışam. Sonra usta deyib ki, yox, səs yeri bağlamayıb. Onda deyirdim ki, yəqin evladım məndən inciyib nədirsə, mənə zəng vurmur. Yəni, bax, bu cür analar da görəndə çox üzülürəm. Ona görə mən deyirəm ki, yəni, o yazıb ki, anama baxıram, əziz deyirəm, elə ən böyük yaxşı əməllərdən biri odur. Moskvadan tamaşaçımız yazıb, məsafə uzaq olsa da, valideynlərimə hər zaman gözüm üstündə, nə gözəl sözdür, xoşum gəldi sizdən. Salamlayıram sizi, təşəkkür edirəm sizə. Digər SMS-ləri birazdan səsləndirəcəm. Hə, bilirsiniz də, bugün də mərhəmət günü olduğuna görə, elə mərhəmətli insanlar layıq bugün. Təbii ki, biz Azərbaycan vətəndaşı olaraq hər zaman istəyirik ki, insanlarımıza yaxşılıq edək. Bu bizim qanımızdadır. Həqiqətən, yəni əməlimiz həmişə yaxşı olub. Tağım əlim, sonuncu dəfə kimə nə yaxşılıq etmişsiniz? Deməyin ki, yaxşılığı deməzlər. Qabaqladınız məni. Bilirəm, onu deyəcəksiniz ona görə. Mən Allahdan arzu edirəm ki, Allahın mərhəməti, rəhmi üstümüzdən əski olmasın. Amin, amin. O ki, bəyək ata-anadan söhbət saldınız. Ata-ana elə böyük bir varlıqdır ki, mən öz-özülümdə fikirləşirəm. Yağın bizim qonağımızda onu təsdiq edir. Bəli, bəli, doğrudur. Sanki ata-ana dünyadan köçəndə, elə bil ki, dünya insanın gözündə kiçilir, balacalaşır. Nə qədər ata-ana sağdır, hər şey sənin üçün böyük görünür, xoş görünür, gözəl görünür. Və güclü görünürsən, hamıdan güclü özünü hiss edirsən. Amma ata ki, ana ki, dünyasını dəyişir, elə bil ki, yazıqlaşırsan, dünya gözündə balacalaşır. O deyilir, qanadın qırıldı. İnanın ki, həmin gün insanın qanadı qırıldı. Qaldı yaxşılığa, valla mən həmişə çalışmışam ki, hamıya, bir kimsələrə yox, yaxşılıq eləm. Deyir, o pislik eləməkdənsə, yaxşılıq eləmək yaxşıdır. Yaxşılıq eləyə bilmirsənsə, heç pislik deyiləm. Pislik deyiləm, amma o qədər pislik edənlər var. Tağım mənim, o qədər yersiz insanlar var, insanın yerini narahat edirlər. O qədər elə insanlar var, yuxudan oyanı planlaşdırır. Mən bugün gedim, necə pislik eləm və ona zöv qalan insanlar var. Sənə qarşı pislik eləmək istəyənlər də Allaha bıraq. Nə bilim, çalışmışam həmişə yaxşılıq eləm. Əsas odur. Bilən, eşidən varsa bilir, yaqın, mən bu sözümü eşidən varsa bilir. Yox, sizi uzun illərdə elə mən də tanıyıram. Mərhəmət insanı üzündən bilinər, yaxşı əməl insanı üzündən bilinər. Yenə də bayaqlarda söylədim ki, nə qədər o kosmetik prosedurlardan keçsə də, o mümkün deyil ki, Allah o insana nur versin. Yəni, əgər sənin əməlin gözəl deyilsə, iç dünyanda pisliklər varsa,
nədir, insanların qəlbini qırmağı bacaran insanlar o qədər var ki, onlara Allah heç vaxt nə nur verir, nə gözəlləşir. Amma siz heç dəyişmirsiniz. Sağ olun, var olun. Mən illər keçir də elə tağım əlim, tağım əlim. Tüm qəlblərə mərhəmət, rəhim arzulayıram, rəhimli olsun. Bəli. İnsanlarımız bir-birinə qarşı məhəbbətli olsunlar, düşmənçilik ləğv olsun. Dünyada sülh yaşasın, bəli. Bəli, küsürlər də barışsın. Əslində, çox gözəl söylədiniz və bu bayram, bu gözəl bayram, bu əziz gün, yəni əslində hər gün olmalıdır. Yəni, biz məhz elə beynəlxalq bugün Emin Dünya Mərhəmət günü kimi deməyək, əslində düzdür, bunun yaranışı ona görə olub ki, insanlar heyvanlara, canlılara pislik etməsin, sülh olsun, əminamanlıq olsun, amma buna baxmayaraq biz hər gün düşünməliyik ki, ümumiyyətlə, yatanda özümüz özümüzə hesabat veririk. Yatıb duranda da xoş arzularla niyyət edib yatmalsan, evdən də çıxanda yaxşılıq arzusu ilə çıx, bəli. Pislik yox, yaxşı, yaxşı olmaq arzusu ilə. Çox gözəl. Salam, sabahınız xeyir olsun. Qonaqlarınızı salamlayıram. Fərid bəyin fanatıyam. Hər zaman yüksəkliklərdə görək. Əczaçı Şəbnəm xanımdan salamlar Fərid bəyə. Çox sağ olun xanım, təşəkkür edirəm. Şəbnəm xanım, çox sağ olun, minnətdarım. Fanatlarınız yazıb, bayaq da bir tamaşaçımız yazmışdı. Salam, sabahınız xeyir olsun. Samir bizi izləyir. Hənifəyev salamlayır. Çox sağ olun Samir bəy. Fərid sizə və Tağım əlim deyir ki, mənim ən çox sevdiyim müğənnilərdən biri də. Çox sağ olun, minnətdarım sizə Samir bəy. Salam Xuraman xanım. Ay gözəl xanım, bizim üzümüzü güldürən xanım. Məncə insan öz etdiyi yaxşılıqdan dilə gətirməz. Əgər dilə gətirirsə, gətirəsi olsaydım, çox yaxşılıqlar edirəm. Demək olar ki, əlimdən pislik gəlmir, yalnız yaxşılıq edirəm. Onu da qeyd edim ki, sizin aparıcılığınız sayəsində üzümüzdə təbəssüm yaradırsınızsa, ruhumuzu oxşayırsınızsa, sözlərinizlə bizi qidalandırırsınızsa, bu özü böyük bir yaxşılıqdır. Gözəl aparıcımız Xuraman xanım, qonaqlarınızla başda tağı müəllim olmaqla salamlayıram. Çox sağ olun, təşəkkür edirəm. Əleyküm, biz də qonaqlarımızı salamlayıram. Sevirəm də xoş tərifi də. Bu xoş tərif artıq mənə motivasiya verdi, biraz da stimul verdi, üzüm güldü. Allah sizdən razı olsun. Sabahınız xeyir olsun. Xuraman xanım, sizi salamlayıram. Əmoğlu şair Kemaləddin Laçınlıdır. Sizi salamlayıram. Tağı müəllimə salamlar. Əmoğlu, hər vaxtın xeyir olsun. Salamlayıram Kemaləddin müəllimi. Kemaləddin müəllimi çox tanışızdır. Tanıyıram, çox yaxından dostumuzdur. Çox gözəl şeirləri var onun. İndi çalışırıq ki, ondan məclislərdə, toylarda, nə bilim, bir şeir məclisində onun şeirlərindən istifadə edək. Mən buradan Kemaləddin müəllimi salamlayıram. Xasiyyətcə gözəl, tərbiyəcə gözəl, gözəl insandır. Şairlik ona yaraşır. Nə gözəl. Bilirsiniz də, Laçınlılar bir-birinə əmqız, əmoğlu deyirlər. O da əmoğlu. Allah saxlasın hər birinizi. Salam, sabahınız xeyir olsun. Gözəl Xuraman xanım, necəsiz? Çox sevdiyim insan Tağı müəllimi salamlayıram. Anadan söz açmışsınız. Biz də Tağı müəllimlə xahiş edirik ki, ana laylası oxusun, yardımlıdan şair Ülvi Aydın. Bulağın gözündən süzülər sanki, ruhuna incitsək düzülər sanki, keman naləsindən üzülər sanki, ən gözəl musiqi ana laylası. Coşdurar damarda qövrədən qanı, mərhəmət də hər dərdə ram edən canı, axtarsan hər yanı, gəzsən dünyanı, ən gözəl musiqidir ana laylası. Sevgidir köksündə həyat ünvanı, ana tək balaya yanan dehanı. Can desə titrədər bütün cahanı, ən gözəl musiqi ana laylası. Çox gözəl, ay, Ülvidən gəldi bu gözəl şeir, minnətdaram. Ürəyinizə sağlıq, qələm nə sizdən besin, nə də siz qələmdən. Həmişə gözəl şeirlər yazasınız, Tağı müəllimin ifası ilə davam edək. Buyurun, Tağı müəllim.
yadımda da baxdı. Nərəmgildə olanda, rayonda, Laçında olanda kətdə oxuyurdular bu mahnı. Amma indi Meşəbəy yoxdur da məsələn. Laçında olmuşam demək. Hə, bəs nə mən o vaxtı kətdə oxumuşam da. Hə, indi isə icazənizlə reklama keçək. Reklamdan sonra söhbətimizi davam edəcəyik. Reklamlar. Həzlərimiz proqramımız davam edir. Bir daha sabahınız xeyir, gününüz aydın olsun. SMS-lərə nəzər sala, sabahınız xeyir olsun. Sənətkarımızı tanıyırıq, onu sevirik. Tağı sənətkarımızı bizim üçün çox əzizdir. Bir şən mahnı istəyirik İsmailının Əhsən kəndindən yazıb. Niyazidir, Əhsən. Sabahınız xeyir olsun, Xuraman xanım, siz və qonaqları salamlayıb. Tağı qardaşımız bizim uşaqlığımızın canlı əfsanəsidir, Allah qorusun, can sağlığı arzulayıram ona. Sabirabaddan daimi dinləyiciniz, minnətdaram sizə. Ağdaşdan Gülidə xanım yazıb, sabahınız xeyir gözəl bacım, qonaqlarını salamlayıram, Fəridə salamlarımı çatdırın. Tağı müəllimi çox sevirib, sizin xoş təbəssümünüz elə özü, bir yaxşılıqdır. Tağı müəllimdən xahiş edirəm. Etibarsız mahnısını oxusun. Çox sevinərəm. Ağdaşdan Gülidə xanım şəklimizə çəkib göndərib. Bütün ağdaşlara buradan salamlar olsun. Çox sağ olun. Təşəkkür edirəm. Bunu da oxuyun bu SMS-i. Sabahınız xeyir olsun. Qonaqlarınızı salamlayıram. Yaxşılıq elə Dünya TV-yə baxmaq özü gözəldir. Laylalı, musiqili efir. Musiqi. Çox sağ olun. Təşəkkür edirəm. Raman xanım. Çoxdur. Buyurun. Bizim əzimiz Əli müəllim var Demsaladan. Onu salamlamaq istəyirəm. Verilişə bilirsiniz də necə baxır. Səhər-səhər, yəni nə olur olsun. Nə olsun, dediyin eləmədi də Əli müəllim. Göndərəcək də, balıq deyib də bizə də, balıq deyib bizə göndərəcək. Hələ də deyil, gəlmir balıq. Bir də bizim əziz dostumuz var, Kənan. O da sizin verilişi hər gün izləyir. Mənə zəngi açdı, dedi ki, mənim salamlarımı çatdır Xuraman xanıma. Mən onu hər gün izləyirəm. Hər gün sizi izləyir. Çox sağ olun. Dedim, mənim gözüm üstə efir vasitəsi ilə Kənan. Mən salamlarını da çatdırdım Xuraman xanıma. Mən də səni salamlayıram. Allah sənin canını salamat eləsin. Çox sağ ol, bu veriliş, bəli, baxımlı verilişdir, baxın. Təşəkkür edirəm. Deyir, film özü bir həyatdır. Həyatda hər şeyi öyrənmək lazımdır. Amma mən çox maraqlıdır ki, aktyor bacarığına yoxsa təcrübəsinə güvənməlidir? Qəşən sualdır, ha. Bacarığına da təcrübə, hər ikisi olmalıdır. Təcrübə önəmlidir, təcrübə önəmlidir, çünki nəyə görə təcrübəli aktyor olmaq məktəbdən gəlməlidir bu təcrübə. Yəni, məktəbi boşdursa, bunun oynadığı rol belə, yaratdığı obraz belə bu alınmayacaq. Süni bir nəsə alındıra bilər, amma o deyil. Amma indiki bu cavan, bu aktyorlar, dırnaq arası deyək də, bu 2 dəqiqə, 3 dəqiqə, bir dəqiqə ölsüz bu videoroliklər çəkirlər, yerləşdirirlər. Valla, bizim elə bu cəmaat onlara baxır, alqışlayır, hətta elə komentariyalar yazırlar ki, siz bilirsiniz, mən ümumiyyətlə daha heç bir şey paylaşmıram. Ümumiyyətlə, çünki nəyə görə? Baxıram ki, yəni bizim təbəqə artıq buna daha çox önəm verir. Daha çox önəm verir. Amma yox, elə deyil. Mən indi... Xuraman xanım, vallahi billahi, mən bu sosial şəbəkələrdə elə şeylər görürəm ki, yəni hal-hazırda. Yəni, artıq nəsə içimdən gəlir ki, bir maraqlı bir şey paylaşım. İnanın ki, heç maraqlı gəlməyəcək. Bilirsiniz necədir? Hər insanın, o deyil, hər yaşın öz musiqi seçimi var. Məsələn, gənclərin öz musiqi seçimi ayrıdır, orta yaş nəslin nümayəndələri var ki, onlar başqa bir musiqilərə daha çox önəm verirlər. Amma yenə də deyirəm ki, o siz deyirsiniz, elə şeylər paylaşılır. Təbii ki, kim ki ona baxırsa, elə onun zövqü odur. Yəni, biz heç kimi məcbur edə bilmərik. Məsələn, hamı məni sevməli. Qurban olum. Sizinlə razıyam, amma... Sənət elədir ki, necə ki, bugün müğənnilər ki, var ki, yeni çıxan müğənnilər ki, mahnılarda bəzən xalq mahnıları, xalq mahnıların müəllifi xalqdır. Əgər bunu xalq seçibsə, xalqın tərəfindən bəyənilibsə, yəni müəllifi ola bilər, nə zamansa, amma buna xalq dəyər versə, onu improvizyalarla mahnının qolun qanadını sındırıb oxumağın nə mənası var? Yəni, yenilik eləmişəm. Yəni, o da yenə də deyirəm ki, burada da günah kimdədir? Baxın, Xuraman xanım, mən sizə bir şey deyim. Düzdür, ha, mən cavan təbəqəyəm, yəni üzr istəyirəm, tağım əlim. Bir şey danışmaq istəyirəm. Son günlərdə məşhur bir mahnı çıxıb da, yəni mamama demə, mamama demə, nəsə belə bir şey vardır, düzdür mü?
And olsun Allaha, baxıram beləncinə, özüm mətəl qalıram tağmam. 11 milyon əhaliyikdə, biz 11 milyona yaxınıq. 11 milyona yaxınıq Azərbaycan xalqı, düzdür mü? Bəli. 3,5 milyon buna layiq gəlib. Bir də o obrazdadır. 3,5 milyon belə eliblər. Mamama demə. 3,5 milyon insan. Neyini sən elə mamama demə də. Neyini sən elə mamama demə, layiq gəlir. Qurban olub. Biz hara gedirik bundan? Ya, bax, öndə görsünüz, orada məsələn, ifaçı bir obraza girdi. Hə? O obraz hamısı üçün maraqlıdır, insanlar üçün. Həmişə, məsələn, geyinirsən kostyumda, qalstukda, yaxud da hansı bir geyimdə efirə çıxırsan. Yəni, artıq göz öyrəşib geyimə və qeyri-adi bir obraza insanlar üçün maraqlı. Bizə yenilik hamı istəyir. Hamı istəyir ki, necə bir yenilik olsun. Amma belə o həmin imicdə başqa cürdür. Yox da, yəni o sözlərə siz qulaq asmısınız? Qulaq asmışam, bəli. Nədir də, yəni oradan biz məsəl üçün nə mariflənək o sözlərdən? İndi tək onu deməyək də, milyonlar elə müğənnilər var. Bəs mən də onu deyirəm də, deyirəm ki, indiki dövrümüz elə gəlib, elə bir dövrə təsadüf edib ki, yəni biz baxıb nə ibrət götürək, nə mariflənək, biz nəsə eləməliyik də, bizdən sonra gələnlər də bunu görsün. İndi aktyoruz obrazı ilə nümunələr göstərir, yəni çəkdiyi filmlərdən, nə isə marifləndirici bir söz eşidirsən, düşünürsən ki, bu çox gözəl bir fikirdir. İfaçılar da sözlərə fikir verməlidir. Yəni, biz bugün o qədər milyon xanımlar var bu yaxınlarda, mən sosial şəbəkələrdə də gördüm, efirlərdə də gördüm. Yəni, oxuyurlar da, amma əslində bəlkə də o yaxşı bir dərzi ola bilər, bəlkə stilist ola bilərdi, bəlkə həkim ola bilərdi. Yəni, elə düşünürlər ki, tağım əlim, siz bu barədə daha yaxşı bilərsiniz də, elə düşünürlər ki, yəni, müğənni olmaq çox gözəl bir istə, amma inanın, müvəqqətidir. Bax, mən sizə deyirəm bunu da, indi bilmirəm, bugün varam, sabah olmaya da bilərəm, amma bunu milyonlarla insanların yanında deyirəm ki, bizi izləyənlər də bilir. Bunlar hamısı 1-2 ildən sonra hamısı unutulacaq, yadda qalacaq. Necə ki, bax, bugün... 1-2 ildə çəkmir. Qalmayacaq. Yenə deyirəm, səhnəyə çıxanın birinci səsi olmalıdır, mədəniyyəti olmalıdır, duruşu olmalıdır, geyimi olmalıdır. Yəni, bunlar hamısı bir-birini tamamlamalıdır. Yoxsa mən açıq-saçıq geyimləklə, artıq inanın ki, insanlar da beziblər o geyimlərdən. Və yaxud da ki, silikonla üzümü, bədənimi doldurmaqla. Yəni, bunlar sənət deyil. Sənət başqa şeydir. Sənət tağı müəllimdir ki, hansı ki sənət göstərir, oxuyur. Biz də bunu vurğuluyuruq. Gözəl ifalar deyir. Biz də istəyirik də, biz də musiqi görmək istəyirik. Siz istəyirsiniz bir gənc olaraq. Mən də deyirəm ki, hər dəfə mariflənirik də biz də. Öz veriliş proqramımızda danışırıq. Tağı müəllim gözəl bir fikir söylüyür. Amma inanın, düz mümkün deyil. Bilirsin necədir? Günü gündən art. Bugün az yaşlı uşaqlarımıza baxıram. Nə qədər danışsaq da pisliyə doğru gedirik. Yenə, bax, bugün yaxınlarda mən sosial şəbəkədə, mən də qız anasıyam. Həyatı boyu mən qızımı bütün oğlanların içində hansısa bir mahnını oynasın və onun əlinə pul versin, mən bunu ömür boyu eləmərəm. Heç özü də istəməz və mən də baxıram ki, qız oynuyor. Rəqs edir, özə necə bir rəqs edir? Bizim milli rəqsimiz də deyil. Oğlan kimi oynayır. O, bəzən kişilər olur, toyda biraz o içkini içəndən sonra özlərini idarə edə bilmirlər. Belə bir rəqs öyrədiblər bizim qızımıza, qıza. Və qız da oynayır, bütün kişilər də onun əhatəsində puldan tökürlər, qız da yığır. Bilsin necədir, bu nə deməkdir? Bizim o qədər milli rəqslərimiz var ki, onu demək istəyirəm ki, yəni, valideynlər biraz diqqətli olsaq daha yaxşı olar. Qızlarımızı, milli rəqslərimizi öyrədib. O gün bizim dünən proqramımızda necə gözəl milli geyimlər geymişdilər, rəqs edirdilər. Azərbaycanımızda o qədər gözəl rəqslərimiz var. İstəyirsiniz, bu istiqamətdə öyrədir. Və yaxud da uşaqlar sevgi, məhəbbətdən, ayrılıqdan oxuyurlar. A, sən nə bilirsən, ayrılıq nədir? Bilirsin, nəyə oxşadı? Bəzi aparıcılar var, ailə nədir bilmirlər, ailə dəyəri nədir bilmirlər, amma ailədən danışırlar. Hə, və insanları mariflər. Amma sən heç bilmirsən ailə nədir. Ailən olmuyub, bəlkə də olub, başqa cür olub, bilmirəm. Yəni, sən insanları necə marifləndirə bilərsən ki, əgər sənin beynində o yoxdursa, yəni onu yaşayan insan daha çox təcrübəsi olan insan deyər. Necə deyirəm, aktyor təcrübəsinə güvənməlidir. Yoxsa düşüncəsinə güvənməli. Yəni, bilirsiniz, bunlar hamısı vacibdir, tağım əlim. Buyurun, sizin fikirlərinizi alaq. Tamaşaçılarımız da yazır, ürəyimiz doludur. O qədər danışdınız ki, əvvəlcə geyimlərdən danışdınız, o müğənnilərin yabaq. Ümumiyyətlə, geyim belə bir şeydir ki, mən bu yaşda durum, məsələn, kimsə geyinir, ora yaraşır. Nəsə, bu savremenli geyim deyəkdir. Əgər onu mən geyinirəm, mənə yaraşmırsa, onu mən necə geyinim, necə qəbul edim? İstəyir qadın olsun, istəyir kişi olsun, ümumiyyətlə deyirəm. Məsələn, indi elə
geyimlər, geyinlər müğənnilərimiz. Valla baxıram. Bəzən də sep taxırlar. Yəni qaşlı köynəklər geyinirlər. O güzgünün qabağında durub özünə baxsa daha yaxşı olar ki, bu güzgü nə üçün də görəsən? Yaraşır, yaraşmır. Bu məni tutur, tutmur. Bəli. Bunu geyinsəm olar, olmaz. Mən belə başa düşürəm. Məsələn, mən durum bu yaşda deyim ki, mən savremen olmaq istəyirəm. Modlu şey. Axı düz gəlmir o. Yox, ya. Əslində tağım mənim çox üzr istəyirəm, sözünüzü kəsirəm, çünki fikrim yadımdan çıxa bilər. Mənim həyatı boyu elə gözümü açmışam, çünki atam da xanəndə olduğuna görə, yəni bax bu kostyumda, qalstukda görmüşəm. Mənim üçün bu gün ən müasir geyim bax bu cür geyimdir. Yəni siz deyirsiniz ki, yaşım belə müasir. Bundan müasir geyim nə idi? Yox, ona görə demirəm. Geyinə bilərsən, amma o sənə yaraşa gərək. Bəli. Yaraşmırsa onu çayınınə geyinmə. Yəni dəbdənsə insan özünə yaraşanı geyinməlidir. Heç görmüsünüz ki, dünyanı idarə edənlər, dövlət başçıları nə geyinirlər? Solid kostyum, klassik. Onlar da geyə bilər də, düzdür. Əlbəttə ki. Onların ümumiyyətlə bir də görsən göstərirlər, o geydikləri savremen şeylər də onlara yaraşır. Onu yüz ölçürlər, yüz bir. Yoxsa elə mən durum... Bədən proporsiyasına uyğun olmalıdır da. Orada satırlar, onu alım, taxım mənimə ki, bu moddur. Mən qəbul eləyə bilirəm. Mən valla, deməli, 24 ildir bu televiziya sahəsində çalışıram. Yəni, digər kanallarda da olmuşam. Burada da, bura mənim üçün hamısından doğma olub. Amma həyatı boyu o dəbdir deyə eləməmişəm. Mənə nə yaraşıb, mənim üçün dəbdir. Məndə də hər şey yaraşır. Yəni, maşallah. Durun mən. Maşallah, maşallah. Yəni hər şeydə. Ya onu deyirəm, biz siz hə, o da bəli, əlbəttə ki. Yaraşmaz, yox, yaraşmaz o sizə. Mən niyə buraxmalıyam? Doğrudur. İnsan Allah cəmalı verir ki, gözəl nur cəmal verir. Bəli, nə yaraşır onunla? Kiməsə yaraşır, kiməsə yaraşır. Elə kimsə elə yetən saqqal buraxır, nə bilim, bilmirəm, bu bəlkə də dəbdir deyil. Yəni o imic ki, dedim ki, bayaqları Fərid dedi müğənnə haqqında. Yəni o bir imicdir. Amma indi digər proqramlarda baxırsan ki, artıq imicsiz də çıxır. Yəni öz-özü insima. O da dəbdən gedəcək. Aha, mikrofonla. Vaxt gələcək, o da dəbdən gedəcək. İndi bu dəbdir, gəlibdir. Məsələn, o vaxtı mən İrana biz qastrola getmişdik. Peyğəmbər doğum gününə görə. Cavan-cavan oğlanlar saqqal buraxır. Elə adam da deyirdim ki, bu saqqalı sən niyə buraxırsan? Deyir, biz saqqalı buraxırıq ki, hökumətin bizdən xoşu gəlsin. Yəni, o mollalara görə də, molla rejiminə görə. Hə, deməli, tamaşaçımız zəng vurur, zəng vurmayın, xahiş edirəm. SMS yazın, mən yazmış olduğunuz SMS-ləri səsləndirəcəm amma. Tağım əlim, demək, hər birimiz bilirik ki, musiqi gözəldir. Gözəl musiqilər insanın ruhunu təzəliyir. Musiqi ona görə ürəkdən gəlir ki, yenidən ürəklərdə özünə yuva qura bilsin. Yəni, gözəl musiqilərdən, təbii ki, burada sözlərdən də sözlər də əsas şərtdir ki, hansı ki, yenə tamaşaçımız zəng vurur. Mən deyirəm, elə yığırsınız. Yəqin efirə baxmırsınız, ya da baxırsınız, mənim acığımı edirsiniz. Yenə deyirəm ki, zəng vurmayın da. Studiyamıza məxsus olan nömrə var. 648-08-47. Hə, Tağım əlim, bəlkə ifamıza davam edək. Mən bayaq o tamaşaçımız... Etibarsız. Etibarsız demirəm ana haqqında. Ana mahnısı. Mən istəyirəm canlı bir qısa ilə belə. Hə, buyurun. Analarımıza. Analarımıza xoş olsun. Emil oradan əgər verə bilsə bir eho da versin. Emil, bilmədiyi iş yoxdur. Siz narahat olmayın. Mən bütün analarımıza cansağlı arzulayıram. Dünyasını dəyişən analarımıza rəhmət diləyirəm. Allah bütün analara ana gözəl varlıqdır. Dünyasını dəyişənlə rəhmət eləsin. Bəli. Ananı sevməmək, mən deyədim, günahdır. Anaya hörmət qoymamaq günahdır. Ana böyük varlıqdır. Ümumiyyətlə, doğmalara gərək hörmət qoysa. İndi bu doğmalara aiddir də, əmi qızı, əmi oğlu. Mən cavanlara buradan tövsiyə edirəm ki, vaxtında ananızın qədrini bilin. Bəli. Həyatda olmayanda çox heyfsilənirsən. Çünki mən elə başa düşürəm, mən özümdə deyim, dünyada insana, anadan, atadan yaxın heç kim yoxdur. Doğrudur. Dərdini bölüşməyə, sözünü deməyə. Təmanası səni sevir. Bəli. Qardaş da canı sağ olsun, bacı da canı sağ olsun, qohum da, əqraba. Amma ata ananın yerini heç nə vermir. Tamam, deyirsiniz, heç nə vermir. O boşluq oldu ki, hansı ki dünyasını dəyişdi. O boşluğu nə doldurdu sizdə? Heç nə, xatirələr. Məsələn, evimizə gedəndə, hə, anam burada oturardı, boynumu qucaqlayardı, öpərdi filan, bax belə, ancaq... Heç yuxunuza gəldi mi o vaxtlar? Gəlir, bu elə dediniz, 4 gün bundan qabaq, demək, bir dəfə səhər-səhər gördüm.
gördüm ki, belə dağ döşü, yaşıllıq yerdir, gözəl çəmənlikdir, oturub orada. Elə onu dedi ki, məndən narahat olma, mənim yerim əladır, gözəldir. İnanın ki, durdum, namazı qıldım, bir də yatdım, yenə təkrar gördüm. Davamını gördüz. Yenə yox, həmən şey gördüm, təkrar gördüm. Belə gözəl yerdir, meşəlik kimi yerdir, belə yaşıllıq o qədər. Yenə də oturub orada, həmən sözü dedi ki, mənə görə narahat olma, mənim yerim çox gözəldir, çox rahatam. Ana ruhu, ana ruhu həmişə deyirlər axı, dünyasını dəyişəndən sonra da nigaran qalır. Məsələn, hansısa bir hadisə baş verəndə ana ruhu hiss edir. Ola bilər ki, məndən ötürü narahat olub. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Ona görə demək istəyirəm ki, gözümün nuru canım ana, böyüttün sən məni yana yana, odlusan gün kimi, bir qaynar həyat kimi, borcluyam mən sənə, mən sənə bir övlad kimi, ey, borcluyam mən sənə bir övlad kimi. Qədrini el bilən, ətrini kül verər, oğluna, qızına sədaqətli ana, saçının ağına, qarasına qurban amana, o həzin dillərinin laylasına qurban amana, ana. Ana, ana, saçının ağına, qarasına, qurban amana, o yatan torpağına, qurban amana. Sən bizi böyütmək üçün min bir əziyyətə düşər olmasan. İndi düşünürəm, bax, onun üçün cənnət qapısını açar olmuşsan. Gecələr yuxusuz qalmışsan, ana, yorğun gözlərinə qurban olaram. Canını canıma qatmışsan, ana, ağrıyan canına qurban olaram. Ömrünü caladın sən ömrümüzə. Biz sənə sənin tək baxa bilmədik. Anacan, haqqını halal et bizə. Biz sənin borcundan çıxa bilmədik. Təşəkkürlər, çox sağ olun. Allah vida söyləyirəm ki, dünyasında yaşayanlar məkanı cənnətli eləsin. Amin inşallah. Və qalmanı ucu eləsin. Qalanlara isə Allahdan can sağlığı arz edirəm və ana duaları üstümüzdən əskik olmasın. Çünki ana duasından gözəl dua yoxdur. Analar həmişə bizə dualar oxuyur, həmişə düşüncələrində, həmişə hər an bizi düşünür. Ona görə də bütün doğmalarımızın qədrini bilək. Anamızın, atamızın, qardaşımızın, bacımızın, əmimiz uşaqlarını, xalamız uşaqları, bunlar hamısı bizim üçün doğmadır. Dostlarımızın qədrini bilək, sevək, əzizləyək. SMS-imiz var. Deməli, salam Xuraman xanım. Nə gözəldir, bugün qonaqlarınız var. Bizə həmişə gözəl qonaqlar olur. Tağım müəllim, salamlayıram, Fəridi salamlayıram. Səhər-səhər xoş bu hava yaşadırsınız bizlərə. Gürcüstandan müğənni Kamandar bəylərdir. Tağım müəllim, məni tanıyır, efirdə olmuşuq Dünya TV-də. Çox sağ olun, bəy, deməli, Gürcüstandan bizi izləyən Kamandar bəylər. Bir daha siz salamlayıram, doğmalarınızla bərabər bizi izləyirsiniz. Sizə can sağlığı arzu edirəm. Hə, sabahınız xeyir olsun, əzizim Xuraman xanım, Allah sizi var eləsin, çox sağ olun, təşəkkür edirəm, Allah sizdən də razı olsun, gözəl sözlərinizə görə çox sağ ol deyirəm. Bəli, bugün bilirsiniz ki, 28 noyabr Ümumdünya Mərhəmət günüdür. Ümumdünya Mərhəmət günü, Şəfqət günü də biz tək bugünü yox, hər zaman insanlarımıza yaxşılıq etməyi bacarmalıyıq. Eləmi, Tağım müəllim? Yəni, insanlara, o deyir, qaşıqla yığdığın hörməti çömçəyinə gərək aşırmayasan. Bir insanın yanında hörmət qazanmaq asan bir şey deyil. Hə, Tağım müəllim? Deyir, iki xurcun var. Aha. Biri sol çiyindədir, biri sağ çiyində. Sağ çiyində yaxşılıqdır. Sol çiyindəki pislikdir. Görə, indi tərəzidə hansı ağır gələcək? Yəni, çalış ki, o çiyinində daşıdığın xurcunlar ki var,
yaxşılıq xurcunu o sol tərəfdə olan pislik xurcundan üstün olsun. Yaxşılıq olsun həmişə. Yaxşılıq elə. Yaxşı ək ki, yaxşı da bilsin. Doğrudur. O deyir də nə əkirsən, onu da biçirirsən. Və bir şey də var ki, doğrudan bu söz, bu, mən onu təsdiqini də gördüm. Yəni, bu miranq ildir, bu il. Yəni, mən əslində qadısa deyirəm, yəni, biz hər gün, hər açılan sabahımızda insanlara yaxşılıq edək. Amma nə ediriksə, özümüz üçün edirik. Yəni, nə edirik, özümüzə qayıdır da. Yaxşılıq edirik, yaxşılıq qayıdacaq, pislik edəcəyik, pislik. Ona görə də çalışmaq lazımdır, həmişə yaxşılıq. Pislikdə ümumiyyət o pis sözünü belə sevmirəm. Bir ayrılıq sözünü sevmirəm, bir də o pis sözün ki, o ayrılmağı da sevmirəm. Ümumiyyətlə, kimsə kimdənsə ayrılanda belə onu deyirəm, məhmiyamda deməyin. Sevmirəm ayrılıq sözünü dostlarımızdan, doğmalarımızdan, əzizlərimizdən. Hə, SMS yazanlara salamlayıram, sabahınız xeyir olsun deyirəm. Nə gözəl sözlər yazmışsınız, Tağım müəllim. Sizin üçün necə darıxanlar var. Fərid, səni salamlayırlar. Çox sağ olun, minnətdaram. Çox sağ olsun, hər birinizə. Hə, demək, əziz tamaşaçılarımız, tamaşaçımız nə yazıb? Sabahınız xeyir olsun, Allah sizləri qorusun, çox sağ olun. Allah hər kəsi qorusun. Dua edəndə, ümumiyyətlə belə dua edirəm mən həmişə. Allah hamının balasını saxlasın. Bizimkilər də ona daxil. Allah hər kəsə şəfa versin, bizimkilər də ona daxil. Hə, əslində, mən bir həyat hekayəsi söyləmək istərdim. Yəni, bu olmuş bir hadisədir. Deməli, bir kişinin ömürgün yoldaşı xəstəxanada yatır, çox ağır vəziyyətdə olur. Bu kişi həmişə gəlir xanımına ziyarət edir. Demək, özə ki, nahar vaxtı gəlir xanımını ziyarət edir və elə olur ki, bir gün o qədər tələsir, sahada baxır ki, artıq gecikir, hər gün saat 12-də ona nahar edirmiş. Onunla bərabər həm onu yedizdirirmiş, həm də özü yeyirmiş və pilləkəni elə olur ki, ayağı büdürüyür və o yıxılır. Əlin qanı kəsir, deməli, tibb işçiləri gəlirlər, onun əlinin yarasını sağaldırlar, yəni sarğı edərkən deyir ki, siz hara belə tələsirdiniz, ay dayı? Deyir ki, xanımım orada nahar vaxtı da tələsdiyimdən yıxıldım, əlim yaralandı. Dedi, neçənci palatadadır sizin xanımınız və belə təşvişlə soruşur. O deyir ki, tez sarğını edək ki, vaxtı bitir, mən 12 tamamda onu yedizdirməliyəm. Deyir ki, neçənci palatadadır sizin xanımınız? Deyir ki, 7-ci palatada. Tibb işçiləri, necə yəni? 7-ci palatadakı xanım sizin ömürgün yoldaşınızdır. Deyir, hə, o mənim ömürgün yoldaşımdır. Axı, deyir, onun heç yaddaşı yoxdur. O heç kimi tanımır, heç sizi də tanımır. Və kişi onda bilsin, nə deyir, Tağım əlim? Sizcə nə deyir? Deyir, düz, o məni tanımır, heç sizi də tanımır. Amma mən ki, onu tanıyıram. Yəni, o mənim ömürgün yoldaşım. Baxın, görün, burada nə qədər yaxşılıq, nə qədər mərhəmət var. Hər insan belə olmur. Yəni, hər kişi belə olmur. Xanımın bir balaca səhhətində problem olan kimi atıb gedən kişilər də gördük. Bir sözlə... hamıya demirəm, deməyin hamıya, bəziləri var. Bütün qapıları yaxşılıq döysün. Bəli, amin deyirəm, Tağım əlim. Allah hər kəsə yaxşılıq nəsib etsin. Amma bir şey deyim ki, hər insan da yaxşılıq etməyi bacarmır. Yəni, onu, o gərək, o böyük bir ürəyin ola ki... Qəlbdən gələ. Qəlbdən gələ. Amma biz isə qəlbdən gələrək sizin ifanızı eşitmək istəyirik. Böyük məmuniyyətlə.
istəyirəm. Bu mahnı nə vaxt yazılıb? Bir neçə il olar? O balaca deyirəm bəlkə böyüyü. Bu mahnının xeyli yaşı var. Xeyli yaşı var. Bəli. Sözləri Rafiq Ağdamlının, musiqisi mənimdir. Amma çox sevilən mahnıdır bu. Yəni deyim ki, çox sevildi bu mahnı. Hətta xarici ölkələrdə belə sevdilər. Bilmirəm, TikTokda baxardınız. Küçələrdə bu mahnını qoyub oynayanlar da olur. Hətta. Hətta belə. Gözəl ifadə. Sevindirici haldır. Deyirəm, o indi yəqin ki, kimsə indi uşaq vaxtı yazdırıb bu mahnını, hə? İllər keçib. Yoxsa necə? Uşaq vaxtı yox. Mikrofonla. Rafiq müəllim onu, demək, xalasının adı Mərziyə idi, nəvəsinə qoymuşdu. Biləm, indi balaca Mərziyə böyüyər də. Böyüyüb, hə. Böyüyüb, o deyirəm də. İndi dəyişir mahnı sözlərli yəqin. Bəlkə də ailə qurub bilmirəm. Allah hamını saxlasın, Allah hamıya can sağlığı versin. Tamaşaçılarımız görən bayaqdan yazırlar, mərhəmətdən danışır. Çox sevinirəm. Əslində, biri yazıb ki, mən avtobusda bir nəfərə yer verdim və çox sevindim ki, həmin insan buna dua edib. Bəli, biz çalışmalıyıq ki, hər zaman yaxşılıq edək və Allahdan mükafatımızı görəcəyik. Zəng vurmayın, hörmət tamaşaçılar. İndi isə reklama bağlanırıq, daha sonra buradayıq. Diqqətiniz bizdə olsun. Efir. Əzizlərimiz, proqramımızı yavaş-yavaş yekunlaşdırırıq. Düzdür, sizdən ayrılmaq istəmirəm. Amma nə etmək olar ki, bizdən sonra da bizim gözəl proqramımız olan faydası var, izləyəcəksiniz. Səhətimizlə bağlı maraqlı faktlar var ki, onu hər birimiz bilməliyik. Həkarım Elnarə xanım və Həkan bəyin təqdimatında. Deməli, SMS-də oxuyum, salam Xuraman xanım. Nə yaxşı ki, sizin kimi gözəl qəbli, üzü nurlu aparıcı var. Hər gün sizin verilişinizə baxıram, əhval ruhiyyəm düzəlir. Mən çox mərhəmətli insanım, nə gözəl. Mən mərhəmətli insanları çox sevirəm, biləsiniz. İlham bəy yazıb, salam proqramınıza baxıram, çox gözəl və əla salamlayıram, qonaqlarınızı və ilişiniz uğurlu olsun. Tağım müəllimi salamlayıram, fəxr edirəm, gözəl səsli sənəti var. Hörmətlə, İlham Şəbiyev, ehtiyatda olan tip xidməti mayoru. Çox sağ olun, İlham müəllim, minnətdaram, gözəl sözlərinizə görəm. Bitiririk proqramımızı, əlimdən yalnız yaxşılıq gəlir deyənlərə isə onu demək istəyirəm ki, bugün gözəl bir gündür, bugün münasibətlə hər birinizə can sağlığı arz edirəm. Tağım əmim, çox sağ olun. Bugün bizimlə idiniz, 300 neçə kilometr gəlmişik, 330 kilometr yol gəlib bura. Təşəkkür edirəm, minnətdar. Təşəkkürlər, çox sağ olun. Fərid, sizə də uğurlar arzu edirəm. Çox sağ olun, Xuraman xanım. Yeni seriallarınızda olasınız, hər zaman səsiniz uca gəlsin. Təşəkkürlər, çox sağ olun. Evlatlarınızla, ailənizlə, doğmanızla. Çox sağ olun, minnətdar. Yaxşılıq gözəl bir hissidir. Əzizlərimiz proqramımızı yekunlaşdırıq, sonda isə mən təşəkkür edirəm geyinmə görə. Son zamanlar çox gözəl geyimlər gəlib Sarina mağazamıza. Onu da deyim ki, 50% endirimlər var. Mənim adımdan kim müraciət etsə, istədiyi geyimləri əldə edə bilər. Ayaqqabılar, çantalar, sport stilində geyimlər, ziyafət geyimləri və bugün mənimdə geyindiyim bu gözəl geyinmə görə də təşəkkürümü bildirirəm. Siz də müraciət edə bilərsiniz. Gözəl geyimlər alın, geyinin, sevinin. Təşəkkür edirəm Sarina mağazasına çalışan hər kəs. Görüşmək üzrə sizdən ayrılıram. Qismət olsa yenə sabah görüşünüzə gəlib. Gün aydın deyəcəm. Gününüz aydın. Əhvalınız bizim kimi gözəl olsun. Və sonda isə ifamızla ayrılaq. Buyurun, tağım əlim.
Babanın hem ne